Tamam. Bu videoda size çantalarım hakkında çekmek isterim. Yayda istifade ettiğim çantalar düzdüm. Ele de az değil ama ele de çok değil. Ve içinde ne var? O hakkında çekeceğim. Aslında iki hisseli olacak bile diyeyim. Çünkü bu üç çantanın içi aynı olur. Bu iki çantanın da içi aynı olur bu şekilde. Ve bu küçük kol çantam. Bunu daha çok kış aylarında istifade edirəm. Əsas da uşaqların məktəb vaxtlarında çok rahat olur. Sadəcə bunu bu şekilde koluma taxıram ve rahat olur. İçine her şey yerleşir. Burada hem vesiqem, hem kartım, hem spirt yerleşir ve açar. Hal-hazırda içinde sadece açar var. Başka bir şey koymamışım çünkü yayda istifade etmirəm. Hal-hazırda sadece açarımdı. Yayda neye göre istifade etmirəm? Çünkü herkes mənə başa düşecek. Qolda böyle bir qalın dəridən bir şeyin olmağı hədsiz dərəcədə isti gətirir, tərlədir. Ona göre bunu. Ama bəzən akşamlar soyuq, sərin olsa ehtiyac olarsa istifadə edirəm. Belə, bunu həm yay, həm də qışda istifadə edirəm. Bu çanta məndə artıq 6-7. Bu 6-7 il ərzində deyil olmaz. Bu illər ərzində mən bu çantanı həm əldə yumuşam. Əvvəl risk etmirdim maşını atmağa, əldə yurdum. Sonra başladım maşında yumağa və qəti şəkildə heç nə olmayıbdı. Çox parçası çox rahatdı, çox yumuşaqdı. Mənim halımda bunu mən belə taxmıram. Sadəcə olaraq bir şəkildə istifadə edirəm. Çarpaz şəklində. Bunun içinə və bu çantam, bu çantaların içi eyni olur. Burada belə bir hissəsi də var. Ama ben bunu istifadə etmirəm. İçeride de sadece tek bir yer var. Başka bir bölmesi yoktu. Əlavə olarak elə bir çanta zənciri adını dek deyə bilmədim. İstifadə edirəm bu çantamı. Belə halda tamamıyla farklı tərs yaranır. Bu küçük çantalarımın içinde tabii ki quru salfet. Ve bu pul qabım. Ama bu pul qabıya mən təkcə kartlarımı, vəsiqəmi vs. koymuram. Gündelik istifadə edə biləcəyim. Eşyalarımı da koyuram. Bir neçə saatlik evden çıxıramsa, maksimum 3-4 saatlik, mənə burada lazım olabilecek her şey var. Bu bölməsinə her ehtimala saç rezini koyuram. Burada küçük bir qaba əlavə etmişim. Bu el kremidir. Her ehtimala hicab için istifadə etdiyim bu sancaq. Burada spirt əlavə etmişəm. Bu hissəsindən açmadan əlavə etmək olur. Burada isə plaster. Pilkam. Və kartlarım. Burada bir neçə çək. Bu qədər. Telefonumu da çantama qoymuram. Əlimdə olur. Çünki telefonumun keysi bu şəkildədir. Bunu çanta kimi də istifadə etmək olur çarpaz şəklində. Hər zaman bununla çıxıram. Əsas da uşaqlarını bilirsiniz. Tələsən vaxtı, qaça-qaç və s. Bu şəkildə keysin olmağı mənə rahatdır. Ona görə telefonumu çantama qoymuram. Hər zaman belə bu şəkildə məndə olur. Digər istifadə etdiyim çantalar bunlardır. Bu üçü. Bu çantanın belə kiçik görünməyinə baxmayın. Əksinə çox böyükdür. Bunlar eynidir. Sadəcə iki fərqli rəngidir. Rəngləri çox idi alanda, amma sırf bunlar mənim geyimlərimə uyğundur deyəm. Bu rəngləri seçmişəm. Amma bəzən də fikirləşirəm ki, bu rəngini kəş götürməzdim. Çünki bunu daha çox istifadə etmişəm. Yəni bunu bir dəfə istifadə etmişəm ya yox. Sadəcə olaraq bilirsiniz, əşyalarımı azaltmaq üzrəyəm və belə bir məqamda belə bir şeyin olmağı biraz mənim narahat edir. Bu iki çanta, ikisi də qol çantasıdır. Bu şəkildədir. Bu isə içinə əlavə olunduqdan sonra sadəcə olaraq bura keçir. Bu şəkildə. Bu da qol çantasıdır. Bunların içinə, üçünün də içinə eyni cür yığıram. Çünki əgər uzun müddətdir və əsas da səhərdən axşama qədər əgər evdə olmayacamsa yanıma götürdüklərim bəllidir. Belə ki, eynək. Bu
Həmin bu pul qabım və iç, pul qabı demeyim artıq, çünki pul qabı kimi təkcə istifadə etmirəm. İçində bayaq göstərdiklərimin eynisi salfet. Bu çantamı da qoyuram hər zaman bura. İçində açarım olur və bu. Bu kiçik çanta, kosmetik çantadır əslində, sadəcə mən onu kosmetik çanta kimi istifadə etmirəm. Əşyalarımı bir-bir götürüb hamısını bura da ata bilmirəm, çünki sonra tapa da bilmirəm. Çox qarışır. Ona görə mən hər zaman kiçik çantalardan istifadə edirəm ki, çantanın içində düz biraz qəribə gələ bilər. Çantanın içində çanta, bu məndə adətdir və belə halda daha rahat olur. Həm rahat tapıram çantanın içindən, həm də ki, dağılmır. Çanta da əlimdən düşə bilər, yəni hər şey ola bilər. Bunun içində gündəlik, səhərdən axşama mənə lazım olacaq hər şey var. Belə ki, mənim qulaqçıqlarımdır. Sadəcə bu qabın içinə qoymuşam. Bu qab qulaqçıq qabı deyil. Qulaqçıqlarım budur. Cızılmasın, xarab olmasın və s. deyə bu qabın içində saxlayıram. Evdə olsam belə. Daha sonra zaryatkam. Daha sonra diş sapım. Hər zaman günəş kremi yeniləmək üçün istifadə etdiyim keçən videoda danışmışdım bu haqda. Bu spreydir. Bu da eyni spirt qabına oxşayır. Ya, eynisi də əslində sadəcə digər rəngidir. Bura mən ən sevdiyim spreyi əlavə etmişəm. Bu spreyim. Mən bunu çox uzun illər bundan əvvəl alırdım. Qabaşdırması fərqlidir. Sonra itirdim və yenilikcə trend yoldan tapdım. Dərhal sifariş elədim. Daha sonra Catrice firmasından dodaq boyası. Dodaq boyasını mən həm də gözüm və yanaqlarım üçün də istifadə edirəm. Və. Başqa telefonum. Bu əvvəlki telefonumdur. Bunu mən yanımda gəzdirirəm. Evdə belə olsa daha çox bu telefondan istifadə edirəm. Çünki, yəni sizə göstərim niyə. Bu telefonda sizə ekranını çəksəm daha rahat olar deyə gəlin belirləyək. Hər zaman avarijimdədir. Burada bunlar da var. Sadəcə bunlardan istifadə etmirəm. Çünki əsas telefonda var. Daha çox bu hissədən istifadə edirəm. YouTube, Google. Burada isə kitab oxuyuram. Hava proqramına düz əsas telefonuna baxıram. Bəzən əlimdə olanda buradan da baxıram. Hər artıq adət halına gəlib. Qeydlər. Qurani Kərim burada həm rus dilində var məndə. Bu rus dilindədir. Və Azərbaycan dilində də var. Əlavə olaraq Fitristan kitablar oxuyuram, qulaq asıram. Gündəlik. Burada da bir kitabım var. Oxuyuram, davam edirəm. Və YouTube-um. YouTube məni hədsiz çox gözəl tanıyır. Mənə nə maraqlıdırsa hamısını göstərir, hamısını təklif edir. İzlədiklərim, təkrar izləmək istədiklərim və s. və s. Yəni, bu YouTube-a baxıb artıq kimə aid olduğunu bilmək olur. Bu telefonda belə yanındadır. Bu şəkildə istifadə edirəm. Əlavə olaraq bura namaz xalçamı da qoyuram. Kiçik belə çantası var içində. Yalnızca namaz xalçam və möhürüm var. Namaz xalça isə qatlanandı. Bu şəkildədir və olduqca böyükdür ölçüsü. Bu şəkildə rahat qatlanır və çantasına qoymaq olur. Sizinlə paylaşmaq istədiklərim bu qədər idi. Növbəti videolarda görüşərik. Kukini isə biz heç bir çantaya qoymuruq. Əlimizdə aparırıq. Çünki heç bir çantada rahat olmur. Kuki. Yatmaq. Yemək, yatmaq. Aha, bir də dişləmək. Bir də dişləmək.